Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən Pərviz Hüseynov, hər birinizi salamlayıram. Bu videoda da əznəmizə sadiq qalaraq sizlərə əmək məzəlləsi üzrə keçirilmiş sınaq imtahanlarında düşən sualların izahını təqdim edəcəm. Çox vaxtınızı almaq almadan keçmək istəyirəm birinci test tapşırığıımıza. Birinci test tapşırığımızda kollektiv müqavilələrdən bəzə sondur. Yəni kollektiv müqavilələr bundan əvvəlki ikinci test tapşırıqlarımızda, sınaq mərhələlərində həmən e, kollektiv müqaviləyə aid bir çox e, nüanslara toxunmuşduq. Ondan əlavə kollektiv müqavilənin müəyyən nöqtələri və aidi xırdalıqlar var idi ki, e, keçən sınaq imtahanında onlar belə deyim, sual məhdudiyyəti e, səbəbi ilə onlara fikir verməmişdilər. Burada 4-5 sual, 3-üncüsü sınaq imtahanımızda, 4-5 sualları da əlavə etdim kollektiv müqavilə, kollektiv sazişlər haqqında. Belə, birinci test tapşırığımız kollektiv müqavilənin bağlanma zamanı işçilərin sayının 20 nəfər olduğunu nəzərə alaraq aşağıdakı hansı variantda həmin yığıncaq, yəni həmin konfrans səlahiyyətli hesab olunur? Bəli, bildiyimiz kimi 30-cu maddənin 3-cü hissəsində qeyd edildiyi kimi, nümayəndələrin sayının 50%-nı çoxunun iştirak etdiyi yığ, həmin yığıncaq, həmin konfrans səlahiyyətli hesab olunur. Burada e, 20 nəfər olduğunu nəzərə aldıqda, onun 50%-dən üzəri, yəni 20-nin 50%-i 10 eləyəcək, e, belə deyək. E, 10 nəfər və 10 nəfərin üzəri 10 nəfərin üzəri. Burada A variantında var 4 nəfər, 5 nəfər var. B variantında, C-də 10 nəfər və D variantında 15 nəfər. Bəli, bildiyimiz kimi düzgün cavab variantımız 15 nəfər olacaq. E 20-nin 50% 10-70 oldu və 50%-dən yuxarı dedikdə üst hissəsi 15-70 oldu. 1-ci test tapşırığımızda düzgün cavab variantımız D variantı olmuş oldu. Keçək də 2-ci test tapşırığıımıza. Eee, kollektiv müqavilənin layihəsi bəyənilməzsə tərəflərin nümayəndələri neçə gün ərzində əgər tərəflər başqa razılığa gəlmədilərsə, yəni belə deyək, digər e, ola bilər ki, razılığa gəlmədiyi müddətdə həmin müddət ərzində digər müqavilənin bağlanması üçün müəyyən razılıqlara gələ bilərlər, qarşılıqlı anlaşmaya. Və həmin səbəblə yəni burada istisna olunub. E, və yəni, neçə gün ərzində layihəni yenidən işləyib təsdiq olunmaq üçün təkrarən həmkarlar ittifaqı təşkilatının, yəni əmək kollektivinin və həmkarlar ittifaqı olmaması əmək kollektivinin müzakirəsinə verirlər. A variantımızda var 15 gün, B-də var 20 gün, C-də 25 gün və D variantımızda 30 gün. Bəli, bildiyimiz kimi Əmək Məcəlləmizin 30-cu maddəsinin 5-ci hissəsində qeyd edildiyi kimi 15 gün müddətində həmkarlar ittifaqına və yoxsa da müəssisədə həmkarlar ittifaqı olmazsa, əmək kollektivinə həmin razılığa gəlmədikləri layihəni yenidən işləyib onların təsdiqi ilə müzakirəsinə verə bilərlər. Burada 2-ci test tapşırığımızda düzgün cavab variantımız 15 gün etmiş oldu. 2-ci də 3-cü test tapşırığımıza tərəflər kollektiv müqavilə təsdiq edildikdən sonra onu Yəni neçə gün ərzində imzalanmalıdırlar və imzalanmış kollektiv müqavilə və ona əlavələr neçə təqvim günü ərzində məlumat üçün işə götürən tərəfindən müvafiq izra hakimiyyəti orqanına e, göndərilməlidir bir qayda olaraq. E, burada e, 30-cu maddənin 7-ci hissəsində qeyd olunur əmək məcəlləmizin. E, belə deyim, əvvəlki e, Telegram suallarını da bəlkə də bu suallara rast gəlmisiniz. Amma yenə də mövzuya uyğun olduğu üçün bu test tapşırığını da bura əlavə etdim. Burada e, deməli təsdiq edildikdən 3 gün müddətində 30-cu maddədə qeyd ki, edildiyi kimi 3 gün ərzində imzalamalıdılar və imzalanmış kollektiv müqavilə 7 gün müddətində müvafiq icra hakimiyyəti orqanına təqdim edilməlidir. Burada var A variantda 48, B-də var 59, C-də 37 və D-də 610. Burda düzgün cavab variantımız 3 və 7, yəni C variantı olmuş oldu. Testdə 4-cü hissə tapşırığımızda. 4-cü hissə tapşırığında kollektiv müqavilə aşağıdakı variantlardan hansında düzgün bağlanmış hesab edilir? Bəli, bildiyimiz kimi kollektiv müqavilə 1 ildən 3-ə qədər bağlanır. Yəni 1 ildən 3-ə qədər müddətdə növbəti dəfə uzadıla bilər. 32-ci maddəmizin 1-ci hissəsində qeyd olunur. Bunbəki də kollektiv müqavilələri Yəni belə deyim, çoxlarımız oxumuruq, yəni 22-ci maddədən 41-ə qədər, amma yəni fikir verən yoldaşlar baxa bilərlər ki, 32-ci maddənin birinci hissəsindəri, ilk hissəsində yırtdır həm maddə. Bəli, orada kollektiv müqavilənin müddəti 1 ildən 3 ilək müddətdə işə götürən həmkarlar ittifaq və həmkarlar ittifaq müəssisədə olmasa, əmək kollektivi arasında bağlanıla bilər. Belə bir yoldaşlar belə suallar da verirlər. Kollektiv müqavilənin, kollektiv sazişin fərqli cəhətləri var. Kollektiv müqavilənin, kollektiv sazişin birinci belə deyərdim, ümumi fərqi ondan ibarətdir. Yəni kollektiv müqavilədə işçi tərəfi iştirak etsə də, kollektiv sazişdə işçi tərəfi iştirak etmir. Düzgün cavab variantımız 1 ildən 3-lədək, D variantı olmuş oldu. Keçid edək 5-ci test tapşırığıımıza. Bəli, 5-ci test tapşırığımızda ə e, bura bu növ bu imtahanda və bundan növbəti olan imtahanlarda da e, çaxtdığım qədər də bir neçə məsələlərlə e, həm maddələrə toxunacağam. Yəni bir qayda olaraq e, həm məsələləri işləyərək də bunlar bizim yaddımızda qalması üçün. Bəli, 5-ci hesab şığımızda A müəssisəsinin mülkiyyəti dəyişmişdir. Əvvəlki kollektiv müqavilə neçə ay müddətində qüvvədə qalacaqdır. Bəli, bildiyimiz kimi 32-ci maddədə qeyd olunan 32-nin 5-ci hissəsindədir. Ə, qeyd olunur bu müddət ərzində. Yəni belə deyək, tutaq ki, müəssisənin mülkiyyətçisi, müəssisənin rəhbəri dəyişilibsə və həmin qeyd olunan müddətdə 3 ay müddətində dəyişiklik edə bilər və yaxud da bunun danışıqları çündə belə deyim, dəyişiklik etmirsə, həmin də, dəyişiklik etdiyi müddətdə danışığa başlamalıdır. Bu 3 ay ərzində, yəni 3 ay müddətində qüvvədə qalacaqdır. Burda alternativimiz var 1, B-də 2, C-də 3 və D-də 4. Bəli, düzgün cavab variantımız 3 ay müddətində qüvvədə qalacaqdır kimi qeyd olundu, C variantı kimi. Keçək biz 6-cı test tapşırığımıza. Kollektiv sazişin neçə növü vardır? Bəli, kollektiv saziş Əmək Məcəlləmizin 35-ci maddəsində qeyd olunur. Kollektiv sazişin bildiyimiz kimi hansı növləri var idi? Otsbişinin birinci hissəsində qeyd olunduğu kimi, baş kollektiv sazişimiz var, ərazi kollektiv sazişimiz var, bir də sahə kollektiv sazişimiz var. Bildiyimiz kimi, baş kollektiv saziş müvafiq icra hakimiyyət orqanına və həmkarlar ittifaqının ümumi ölkə birlikləri arasında bağlanır. Ərazı kollektiv sazişi müvafiq icra hakimiyyəti orqanının həmkaralar ittifaqının ərazi birlikləri arasında bağlanır. Sahə kollektiv sazişimiz isə müvafiq icra hakimiyyəti orqanının bir də həmkaralar ittifaqının hansısa peşələr olsun, sahələr olsun, ə, həmin sahələr üzrə birlikə arasında bağlanır. Yəni 3 növü vardır. Düzgün cavab variantımız 6-cı test tapşırığımızda B variantı olmuş oldu. Keçid edək 7-ci test tapşırığıımıza. Bəli, 7-ci test tapşırığımızda əmək müqaviləsinin tərəfləri aşağıdakı hansı variantda düzgün göstərilmişdir? Bəlkə də bunu da bizim ə, bu qrupun Telegram qrupunda bu suallarla rastlaşarsınız. Əmək müqaviləsinin ümumiyyətə bağlanması və əmək müqaviləsi haqqında Əmək Məcəlləsinin 42-ci maddəsindən başlayır. 42-ci maddənin 2-ci hissəsində qeyd olunduğu kimi, əmək müqaviləsinin bir tərəfi işə götürən, digəri isə işçidir. Burda var işçi və həmkarlar ittifaqı, işçi və əmək kollektivi, e, düzgün cavab yoxdur. Bəli, düz 7-ci tapşırığımızda B variantı, işçi və işə götürən. Düzgün cavab variantımız işə, işçi və işə götürən B variantı olmuş oldu. Keçək də 7-ci tapşırığımıza. Əmək müqaviləsi 15 yaşına çatmış şəxs də bağlana bilərmi? E, bəli, əmək məcəlləsinin e, belə deyək, 42-ci maddənin 3-cü hissəsində, yəni əmək e, müqaviləsinin bağlanması haqqında. Həmin qanunun 3-cü hissəsində qeyd olunur ki, 15 yaşını çatmış hər bir şəxs əmək müqaviləsinin tərəfi ola bilər. Burda var, bəli, xeyr, 18 yaşın aşağısı olsa bağlanmasına icazə verilmir, bir qayda olaraq icazə verilmir. Burda bəli düzgün cavab variantımız A variantı olmuş oldu. Kesidə 9-cu tapşırığımıza. 9-cu hesab şıruğunda aşağıdakı məlumatlar hansı sənədin məzmununun bir hissəsidir? işçinin əmək funksiyası, tərəflərin müəyyənliyi, əlavə şərtlər barədə məlumatlar, ilk dəfə əmək fəaliyyətinə başlayan əhliyyətinə və işçinin sosial sığorta nömrəsi. Bəli, axırıncı belə deyim, cümlədə başa düşmək olur ki, təqribən bizdən nəyi soruşur? Hansı sənədi? Həminən sənətdən söhbət gedir burada. İşçinin əmək funksiyası bir qaydalarə varsa, bu əmək müqaviləsinə aiddir. Bəli, A-da var tabel cədvəli. B variantımız da var bildiriş, C variantımız əmək müqaviləsi, D variantı isə akt. Bəli, burada düzgün cavab variantımız C variantı olmuş oldu. Əmək müqaviləsi. 2-ci də 10-cu test tapşırığımızda. 10-cu test tapşırığımızda əmək müqaviləsi neçə nüsxədən az olmamaq tərtib olunur tərəflərin imzalı, möhürlü ilə təsdiq edilir və onun bir nüsxəsi işçidə, digəri isə ə e, işə götürəndə digəri isə işdəcə saxlanılır. E, belə deyək, e, ümumilikdə yəni əmək müqaviləsi 2 nüxsdən ibarət olaraq tərtib olunur. E, çox vaxt çox, çox müəssisələrdə bəlkə də e, belə deyim, işdə işte bir ümumi kağız sayının çox olması üzbatından e, bir e, əmək müqaviləsi bağlanır və o da özümüzdə qalır. Yəni əslində amma 2 2 nüxsdən ibarət tərtib olunmalıdır. Yəni 2 nüxsdən az olmamalıdır. Biri işçidə qalmalıdır, biri işə götürəndə qalmalıdır. Və burada var A variantında 2, Dövlət Əmək Müfəttişliyində, xeyr, 2 Həmkaray İctimai Komitəsində, 2 işə götürəndə, 2 Əmək Kollektivində. Bəli, bildiyimiz kimi burada düzgün cavab variantımız 2 nüxsdən ibarət olacaq və işə götürəndə qalacaq. Düzgün cavab variantımız C variantı olmuş olacaq. Keçəli 11-ci test tapşırığıımıza. 11-ci test tapşırığında əmək müqaviləsində onun hansı müddətdə bağlanması? ə göstərilməmişdirsə həmin müqavilə, yəni necə, həmin müqavilə necə hesab olunur? Hansı halda bağlanmış hesab edilir? Əmək məcəlləmizin 45-ci maddəsinin 2-ci hissəsində qeyd edildiyi kimi, əmək müqaviləsi onun hansı müddətə bağlanması göstərilməmişdirsə, yəni həmin belə deyim, müddət göstərilmədən bağlanıbsa, həmin müqavilə müddətsiz bağlanmış hesab olunur. Həmin müqavilə bildiyimiz kimi bir tərəfli qaydada, yəni bir tərəfin icazəsi olmadan və yaxud da bir tərəfli belə deyim, mən öz başımdan gedərəm isə müəssisə rəhbəri olaraq iştimin müddətsiz müqaviləsini müddətliyə çevirə bilərsə, bu qəti şəkildə yol verilir. Burada var etibarsızdır, 1 ay müddətinə bağlanmış, 2 ay müddətinə bağlanmış və müddətsiz. Belə düzgün cavab variantımız D variantı olmuş olacaq. 11-ci test tapşırığının düzgün variantı D variantı. Keçid edək 12-ci test tapşırığıma. 12-ci test tapşırığında müddətli əmək müqaviləsi fasiləsiz olaraq neçə ildən artıq müddətə davam edərsə, müddətsiz əmək müqaviləsi hesab edilir. Bəli, bildiyimiz kimi, Əmək, müqavirə, əmək Məcəlləsinin 45-ci maddəsində 5-ci hissəsində qeyd olunduğu kimi, əmək müqaviləsi fasiləsiz olaraq 5 ildən artıq davam edərsə, müddətsiz müqaviləyə çevrilir. Burada düzgün A variantımızda var 2, B-də 3, C-də 4 və D-də 5 bura düzgün cavab variantımız D, D variantı olmuş olacaq. Yəni 5 il müddətində. Keçək də 13-cü test tapşırığıma. 13-cü test tapşırığında Anar X müəssisəsində əmək müqaviləsi bağlayır. Onun yaşının 15 olduğunu nəzərə alaraq aşağıdakı sənədlərdən ilk olaraq hansı qəbul edilməlidir? Bu bir qayda olaraq belə deyim, Əmək Məcəlləsinin 46-cı maddəsində əmək müqaviləsinin bağlanması bəli 46-nın 4-cü hissəsində. Orda fikir versək 15 yaşından 18 yaşına qədər olan ö, şəxslərlə əmək müqaviləsi bağlanılan zaman ö, onların valideynlərinin və ya hətta valideyni, yəni qəyyumlar götürmüş şəxslərin ö, yazılı razılığı olmalıdır. Ya razılıq ərizəsi. Burada var doğum haqqında şərhətnama, yaşayış yerinə arayış, C variantında valideynlərin yazılı razılıq ərizəsi, təhsil haqqında sənəd. Bəli, bu variantların içərisində Düzgün cavab variantımız valideynlərin yazılı, yazılı razılıq ərizəsidir. Yəni doğum haqqında şəhadətnamədir, yaşayış yerinin araji, təhsil haqqının sənəd, e, belə deyim, onlardan vacib olaraq bu variant, bu cavabımıza valideynlərin yazılı razılıq ərizəsi, yəni 15 yaşından 18 yaşına qədər olan şəxslərin işləməsi üçün. 13-cü test tapşırığımızın düzgün cavab variantı C variantı olmuş oldu. Keçid edək 14-cü test tapşırığıımıza. 14-cü test tapşırığında Aytan Zakatala şəhərində yerləşən A müəssisəsində işə başlamaq üçün əmək müqaviləsi bağlayacaq. Onun qeydət yerinin Qax şəhəri olduğunu nəzərə alaraq A müəssisəsində əmək müqaviləsi bağlamağa icazə verilmə? Bəli, maraqlı sualdır. E, əmək məcəlləmizin 48-ci maddəsinin 2-ci hissəsində qeyd edildiyi kimi, əmək müqaviləsinin bağlanması işçinin müvafiq yaşayış yerində, yəni həmin ərazidə, müqavilə bağladığı ərazidə qeydsinin olub-olmaması ilə şərtləndirilə bilməz bu bir qayda olaraq belə deyək istər Qax şəhəri olsun istər Zaqatova istərsə də istər Azərbaycan Respublikasının istənilən bir rayonunda, şəhərində müqavilə bağlanılana zaman, məsələn mən A şəhərindəmsə müqavilə bağlayacağam müəssisə B şəhərində yerləşirsə, bununla belə deyim ümumiyyətdə onunla yəni şərtləndirə bilməzsiniz ki, sən həqiqətən bu, bu burada məsələn bu rayonla deyilsən, burada heç müqaviləsinə bağlaya bilmərsən. Əməc müqabiləsi əlbəttə ki, burada düzgün cavabınız B variantı olacaq. Yəni bəli, bağlamağa icazə verilir. Burada var, xeyir şəhər arasında 100 km oldu icazə verilir, şəhər arasında 150 oldu da icazə verilir. Bu gördüyünüz cavablar C və D variantında olanlar şərtlər ara göstərilmişdi. Yəni bir variant olaraq. Burada düzgün cavab variantımız 14-cü test tapşırığımızda düzgün cavab variantı B variantı olmuş oldu. 2-ci testdə 15-ci test tapşırığımızda elektron informasiya sisteminə yükləndirilmiş imza vasitəsilə daxil edilmiş əmək müqaviləsi bildirişinin qeydi alınması barədə neçə iş günündən gec olmayaraq sistem vasitəsilə vasitəsi ilə işə götürənə elektron qaydada məlumat göndərilir. Bəli, elektron hökumət portalında çox vaxt müqavilə bağlandığı zaman ə, həmin ə, orada müqavilə bağlandığı andan 1 gün müddətində qeyd olunur, ə, lakin belə deyərdim, yəni 1 gündən də tez, ə, bəlkə də dəqiqə saatlar içində, yəni saniyələr içində bəlkə isə onun bağlanması haqqında məlumat göndərilir. Burada 49-cu maddənin ikinci hissəsində belə deyim, bağsaq o da, orada bir iş günündən keç olmayaraq işə götürəndə məlumat göndərilir, yəni rəsm olaraq. Bu belə belə deyim, bu bu istiqamətdə tənzimlənir. Amma onurax, yəni dediyim kimi bir iş günündən də birn tez gələ bilər, yəni bir iş günü ərzində. Burda var 1 2 3 və 4. Burda düzgün cavab variantımız 15-ci test tapşırığımızda A variantı olmuş oldu. Keçək də 16-nci test tapşırığıımıza. 16-nci test tapşırığımızda Azərbaycan Respublikasının Əmək Məcəlləsinə nəzər edilmiş qaydada əmək müqaviləsi, yəni əmək kontraktdı hüquqi qüvvəyə minmədən min, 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 işə qoyuran tərəfindən fiziki şəxslər hər hansı işlərin yerinə yetirilməsindən cəlb edilməsinə görə fiziki şəxslər var, vəzifəli şəxslər və hüquqi şəxslər ardıcıl olaraq hansı mədədə cəzm edilir. Bəli, bildiyimiz kimi İnzibati Xətalar Məcəlləsində 192-ci maddədən 206-cı, 207-ci maddiyəyə qədər e, belə deyim, yəni Əmək Məcəlləsində bu insan resursları sahəsində işləyənlər, yəni burada diqqət yetirməlidilər mütləq olaraq, mütləq qaydada burada var. Əmək kitabçasının açılmasına görə, işə götürən belə deyim, müqavilə bağlanılmasına görə bu çarmalar da oradan öyrənmək olar inzibati xətalar məcəlləsindən. Bəli, bu inzibati xətalar məcəlləmizin 192.1-ci hissəsində qeyd olunur ki, e, belə deyim, müqavilə bağlamadan işçi işə təsnimləsinə görə fiziki şəxsdirsə 1000 manattan 2000 manata qədər, vəzifəli şəxsdirsə 3000 manattan 5000 manata qədər, hüquqi şəxslər isə 20000 manattan 25000 manata qədər cərimə oluna bilər. Burada var əlavə olaraq e, 300, 500 2000, 3000, 10000, 15000 və yenə deyirəm ki, bunlar şərt olaraq göstərilmişdi. Burada düzgün cavab variantımız B variantı olmuş oldu. Keçək də 17-ci tapşırığımıza. 17-ci tapşırığımızda keçirilmiş müsabiqənin nəticələri ilə razılaşmanın ittihacı, müsabiqə komissiyasının qərarı qəbul edildiyi gündə hansı müddətdə məhkəməyə müraciət edə bilər? Bəli, bu sualda Telegram kanalımızda bəlkə də görərsiz. Sadəcə razı mövzüyə aid olduğundan bu slaydada bunları əlavə etmişəm. Bəli, burada 1 il var A variantımızda, B-də 1 ay, C variantında 3 il və D variantında 3 ay kimi qeyd olunub. Burada bildiyimiz kimi Əmək Məcəlləmizin ə e, səhv etmirəmsə 50-ci maddəsindədir. 50-ci maddədə də qeyd olunur ki, məhkəmə müsahibəsində, belə deyim, e, həmin müsahibənin müsabiqənin qanunvericinin tələbləri pozulmuşsa və ya hətta hansı yanlışlıq olubsa, hansısa qeyri-obyektiv, e, belə deyim, hesab olunubsa, bu qeyri-obyektiv keçilib və həmin nəticələr ləğvola bilər və işçi 1 ay müddətində məhkəməyə müraciət edə bilər. Burda düzgün cavab variantımız 1 ay müddətində olmuş oldu. Cavab B variantı, 17-ci tapşırığımızdır. 2-ci 18 də 18-ci tapşırığımızda. 18-ci tapşırığımızda aşağıdakı variantlardan hansında işçiə sınaq müddəti düzgün tətbiq edilmişdir? Bəli, bildiyimiz kimi Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 51-ci maddəsində qeyd edildiyi kimi işçiə sınaq müddəti tətbiq edilir işçinin perspektivliliyini yoxlamaq üçün iş, işçinin belə deyim 300 günlük səhifəsini yoxlamaq üçün müəssisə işçiyə məsələ 1 ay müddətində də, 2 ay müddətində də, maksimum olaraq 3 ay müddətində işçiyə sınaqda bunu tətbiq edə bilərlər. Bəzi yoldaşlar var ki, bilə onlar üçün də maraqlıdır bəlkə də. İşçinin sınaq müddəti işçiyə bildiyimiz kimi 1 ay müddətində, 2 və 3 ay müddətində sınaq tətbiq oluna bilər. Sadəcə rəq bunu maksimum həddi 3 ay kimi nəzərə, nəzərə alınıb. 3 ay nəzərə alınmasının da əsas olaraq səbəbi budur ki, işçi 1 ay müddətində öz perspektiv göstərməyə bilər. Ona görə 3 ay qoyulub, ona görə 3 ay qeyd edilib ki, yəni sınaq müddəti. Həmin sınaq müddətinin 3 ay olması, yəni işçinin perspektivli səviyyəsinin maksimum həddi kimi qeyd edilib. Yəni həmin 3 ay müddətində işçi öz perspektivini ortaya qoymalıdır. Əks halda işçinin belə deyim, sınaq müddətini uğurla keçməsin səbəbi ilə işçinin həmk müqaviləsinə xitan verilə bilər. Bəli, burada düzgün cavab variantımız 3 olacaq. B variantında 4 ay var, C-də 5 ay və D-də 6 ay. 18-ci test tapşırığımızda düzgün cavab variantımız A variantı olmuş oldu. Keçid edək 19-cu test tapşırığımıza. Ndur A müəssisəsində sınaq müddətində əmək qabiliyyətini müvəqqəti itirmişdir. Həmin dövr sınaq müddətindən daxil edilərmi? E, bildiyimiz kimi, Əmək Məcəlləsinin 51-ci maddəsinin ikinci hissəsində qeyd edilir ki, işçi işte əmək qabiliyyətini müvəqqəti itirərsə və yaxud da işçi iş yerində e, belə deyim e, müəyyən səbəblərlə məsələn ola bilər ki hərbi xidmətə çağırılır sınaq mütərzində hərbi xidmətdə olduğu dövrdə iş yeri və orta aylıq əmək haqqı saxlanmaqla iş dövründə yəni işdə olmadığı dövrlər sınaq müddətinə daxil edilməyəcək bir qayda olaraq. E, burada var A variantında edilir, B variantında edilmir. C variantında olmadığı dövrün 30 gün edilir, olmadığı dövrün 45 günə qeyd edilir. 19-cu test tapşırığımızda düzgün cavab variantımız C variantı, e, üzr istəyirəm, B variantı olmuş oldu. Qissədə 20-ci 20-ci test tapşırığımızda və sonuncu tapşırığımızda 2 ay müddətinə dək əmək müqaviləsi bağlayan şəxslərə sınaq müddəti tətbiq olunur. E, A variantında var, bəli, B variantda xeyr, C variant yaşı 18-dən çox olduqda, bəli dəvərində bölmə rəisin istəyindən asılıdır. Bildiyimiz kimi, Əmək Məcəlləmizin 42-ci əl üzr istəyirəm 52-ci maddəsində 18 yaşından az olanlar var və bir də belə deyim 2 ay müddətində müqavilə bağlayanlar var. Sonra belə deyim müsabiqə yolu ilə müvafiq vəzifəni tutan şəxslərimiz var. Hamilə və 3 yaşın aşağı təhvil uşaq olan qadınlardır. Və yaxud da uşağın tək başına böyüdən kişilərdir vaxtda ödənmişdir, seçikli vəsifə seçilmiş şəxslər var ki, məsəl bunlar e, belə deyim, sınaqımızda tətbiq olunmur. E, ona görə burda düzgün cavab variantımız B variantı olmuş olacaq. Əlavə olaraq C variantında var, yaşı 18-dən çox olduqda, bəli, e, yaşı e, 18-inci olduqda bəli və D variantında bölmə rəisini istəyəndən xeyr. Bula şərt olaraq göstərilmişdir. E, belə 20-ci sual şığımızın da sonuna və sonuncu sualımıza gəlib çatdıq. Ümid edirəm ki, bu videoda da imtahana düşən sualların izahını verə bilmiş oldum. Yenə də, yenə də demək olar ki, bir mən tam olaraq hissəni sizə hiss izah edə bilmədim. Yəni bir hissəsini izah etmiş oldum. Amma ümidvaram yenə bu video da sizin üçün faydalı oldu. İzlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Videonu əgər hə bəyəndisə like eləməyi və rəy yazmağı, yəni hansısa bir əlavələr olarsa, onları rəy bölümündə qeyd edə bilərsiniz. Belə. Növbəti videonu gözləməyi unutmayın. E, sağ olun, gələn görüşlərə qədər, çox sağ olun.